Haber verdiğimiz kimi, Xarici İşlər Nazirliyinin bəzi vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib, dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran çoxsaylı qanuna zidd əməllərə yol vermələri ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətinə daxil olmuş məlumatlar əsasında istintaq əməliyyat tədbirləri həyata keçirilib. Oxu azın məlumatına görə saxlanılardan biri Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin Təsərrüfat Şöbəsinin müdiri Səlim Əlizadədir. O, Eurovision mahnı müsabiqəsinin iştirakçısı, tanınmış müğənni Safura Əlizadənin atasıdır. Qeyd edək ki, Azərbaycanı 2010-cu ildə Avroviziya beynəlxalq mahnı yarışmasında Drip Drop mahnısı ilə təmsil edən Safura Əlizadə, mərhum Energetika Naziri Natiq Əliyevin oğlu Fərhad Əliyevlə ailə qurub. Onun bu evlilikdən 3 övladı var.